Hər kəsə salam dostlar, mən Abdullah. Bu gün yeni videoda ben sizlerle dostlar. Bu videoda başta gördüğünüz gibi konkret olarak çok ama çok beğendiğim bir proyekti sizlere göstereceğim dostlar. Hakikaten proyekt mənim deyən proyektlerden biridir. İndi siz de özünüzü gördükdə, yani mən de çok beğendirsiniz. Söz çok zaten geçen videoya. Bir de belə bir şey deyim, mən bu videoda danışmam heç bir yatırım tövsiyəsi deyil. Sadece öz fikirlerini bildirim. Kim istəyir yatırım elə, kim istəyir yatırım elə. Coin'in adı GRT coin'di. NFT üzerine tasarlanmış bir coin'di. Necə almaması da mümkün. Ana sayfası, yani web sayt bu tərzdir dostlar. Web saytda gördüyünüz xüsusi NFT'ler var ki, normal qiymətlərə, yani qiymətlərə çatdırır. Yani bunların alıcısı da var dostlar. Gördüyünüz gibi 1.5 BNB, 2.6 BNB, 3.5 BNB vs. Marketplace'den alıcı dostlar. Burada gördüyünüz kimi, gələcəkdə özünün shopping yerlerde çıxacaq. Yani paltarlar satacaqlar, xüsusi Gift Art'ın logolu paltarları, oyunları çıxacaq. Burada tokenımız hakkında məlumat verilir. 33% preselerden satılıb, 26% pancake'de likviddi, 10% xüsusi çizilə saxlanıb, 6% market cap'dı, 2% komandanındı, 4% başka komandanın dostlar. Ben burada gördüğünüz her defa da 11% kəsilir ve onun da 2% hold edilir, 2% marketing ve no stop package edilir. Dəqiq nə oldu, onu tam olarak bilmirəm. Öyrənim, yazaram. Yorumlar dostlar. Gördüyünüz gibi burada road map var. Birinci road map bütün bitiriblər dostlar. Keçiblər ikinciyə. İkincində gördüyünüz gibi bunu düşündüm de çevirəcəm. Süreçli pazarlama, yəni artıq indi bu növə marketingə başlar. Ancaq marketing edəcəklər, almana keçirəcəklər, başqa yerlərdə reklam verəcəklər və s. Sonra NFT bazarının pazar yerini indi göstərdim dostlar. Oranı daha inkişaf etdirəcəklər. CoinGecko gələcək, AirDrop'a etkinlik eləyəcəklər. Daha sonra üçüncü aşamada, yəni burada Coin Market Cap gələcək, bu gələcək. Bunların auditi də var dostlar. Yəni audit də alıblar, göstərəcəm. Bir də cüzdanlar da kilitlidir. Bir illik 10 göstərəcəm dostlar. Yunus kurucudur, Büşra Hanım kurucu, ortak pazarlama müdürüdür. Yəni burada bütün komandalar haqqında məlumat var. Alt takım bu dəqiqə profesyonel yoxdur, ama çox ehtimal onlar da çək edəcək. Ortaklıkları burada kripto deyil və tetrahit. Bunun haqqında bütün məlumatlar verir dostlar. Həqiqətən çox detaylı bir hazırlanmış yəni bir web saytdır. Ama pazar yerine tutaq ki, almaq istəyəndə almağın üzərinə vururuq. Onu da göstərəm dostlar. Marketplace deyəsəm buradan daxil olurduq. Burada artıq almağa keçirik, ama biz buranın işimiz yoxdur. Eləliyik, istəyənlər incələyə bilər. Burada dostlar necə almaq olar? Buranın coin'ini məsələ mən almaq istəyirəm, necə ala bilərəm? Buy all pancake swap dedikdə siz belə bir səhifəyə atacaq və birbaşa olaraq qarşınıza belə bir səhifə atacaq. I understand deyib import deyib dostlar. Import dedikdə sonra məsələ mən sizdə bu dost varsa bu dostdan almaq istəyirəm. Mən 5 dollarım var və 5 dollar dostdan almaq edəcəm bu dəqiqə. Tutaq ki, mən göstərmək məqsədindəyim. Sizdə Metamask göstərən görsən bilirəm. Metamask'da tək bir onay istəyir dostlar. O onayı verdikdən sonra artıq Metamask'da da almış olursunuz. İndi burada belə bir onay çıxacaq və mən artıq almış olacağım bu coin'i. Yəni yatırım eləməyi mən özüm yatırım eləyəcəm. Yani, bu heç sən dostlar 5 dollar. Haradasa gözəl bir məbləğ, yəni özüm üçün güclü bir məbləğ olur. Girmək istəyirəm. Bu coin'e təzə bu dəqiqə yox. Yəni bir iki işləmi hələ etdikdən sonra çox etmən bu coin ikinci, üçüncü videolarda gələcək hər gələşimə. Çünki çox bəyəndiyim proyektdir. Yəni türklərdən çıxa biləcək ən yaxşı proyektlərdən biridir türk nə deyim, türk coin yaradanlardan. Bu coin bu video digərlərindən uzun olacaq. Niyə? Çünki danış qutaramır o qədər genişdir ki. Gördüyünüz kimi artıq onay verir dostlar. Mən 5 dollara bu qədər aldım. Bu alanda dostlar bu pancake'in sıvı bu heç bizlik deyil, sadece 25% pancake swap özünə kəsir. Bizdə bir şey yoxdur. Yəni o pancake'in aldığı. Yəni indi isə qrafiklə baxaq dostlar. Qrafiklə gördüyünüz kimi 300 min market cap var dostlar. Və indiyə kimi pump yaşı biraz düşüşdür dostlar. Bu da təbii ki normaldır hər coindəki kimi. Marketing bölməsi tam qutarandan sonra çox ehtimal məncə yeni ATH gələ bilər çox rahat bir şəkildə. Yəni çox elə Coin'a coin deyil, 300 min market cap var, reddit postlar vs. bu haradasa azdan çoxdan mənim şəxsi fikrimizdə ən azı 1 milyon keçəcək və hətta 2 milyon 200 min vs. öngörə bilirəm, yaxın zamanlarda təbii ki, yatırım tövsiyəsi deyil. Bu da cüzdanların içində olmalıdır dostlar, gördüyünüz kimi
361 gün, yani normalde 1 illik likviditede, yani artık 361 gün kalıb, ne vaxta satacağı da burada deyil, çox ehtimalle update edirlər. Yani her şey tam şekilde görsənir. Başka deyə biləcəm, life chart'daki buradan bakırıq, yani bayağı dediğim kimi, market cap vesaire hamısı görsənir. Anlıq alım satımlar, taxtan da buradan görə bilərsiniz. Görürsünüz, elə mənim 5 dollarlıq alımım düşdü. Məndən əvvəl alanlar, satanlar vesaire hamısını buradan yoxlaya bilərsiniz. Mən dinlədiyinizə təşəkkür edirəm dostlar. Kanala abunə olub videonu bəyənməyi yaddan çıxartmayın. Belə proyektdən daha çox gəlməyini istəyirsinizsə də yorumlara bildirə bilərsiniz. Sağ olun, sağlıqdan gələn videoda görüşənədək.